Maraqlı bir söhbətimiz olacaq. Canlıma xoş gəldiniz. Hər kəsi salamlayıram. Bugün bizi canlıdan izləyən hər kəsə minnətdarlığımı bildirirəm. Bugün nələrdən danışacağıq, nələrdən söhbət edəcəyik. Hər dəfə bir canlı yayımımız olur, bir buraxılışımız olur sizlə. Bugünkü buraxılışımızda isə biz xüsusilə, üzr istəyirəm, indi qoşacağım. Kimdən danışacağıq biz? Hello, hər kəsi salamlayıram. Hər kəsə xeyirli axşamlar olsun. İnanıram ki, bugünkü canlı yayımımız da sizin üçün lazımlı olacaq. Vacib bir söhbəti eləyəcəyik və düşünürəm ki, xeyirli bir canlı yayım olacaq. Ona görə də hər kəsi dəvət eləyirəm ki, canlı yayıma gəlsin. Axşamınız xeyir olsun. Bizi narahat eləyən çox məsələlər var. Amma məhz bu məsələ mənim illərdir apardığım proqramda dəfələrlə rastlaşdığım bir məsələdir. Ona görə də ümid eləyirəm, yaxşıyam, çox sağ olun, ümid eləyirəm ki, bu məsələmiz sizə... Bunu mən başqa sahələrdə istifadə olunduğunu görmüşdüm. Amma məhz... Bu problemlə bağlı istifadəsini ilk dəfədir Vüsal Mahmudovda gördüm. Xoş gəldiniz, axşamınız xeyir. Salam, əleyküm, necəsiniz? Canlı yayımın qonağı, travmatoloq, ortoped, cərrahımız, uzman həkimi Vüsal Mahmudovdur. Axşamınız xeyir olsun. Səsimiz var yəqin ki, canlı yayımı var mı səsimiz? Səs getdi deyirlər. Məncə səsim olmalıdır. Var mı səs? İndi var. Siz mənim səsimi eşidirsiniz, doktor? Mən Mən də sizin səsinizi eşidirəm. Bugünkü mövzumuz, çox mövzularımız olur. Həmişə Vüsal Mahmudovdan demək olar ki, müxtəlif sahələrdə bizim söhbətlərimiz olur. Təbii ki, travmatologiya, ortopediyaya bağlı olan, amma hal-hazırda ölkəmizdə demək olar ki, böyük bir problem, problemlərdən biri məhz serebral epilejilərdir. O serebral epilejilər ki, qohum nigahından, hər hansı bir virus infeksiyadan, hansısa bir səbəbdən və yaxud da travmalardan və yaxud da nələrdən sonra yaranmış serebral epilejilərdir. Və indi mən bu yeniliyi görəndə, hansı ki, kök hüceyrədən söhbət gedir də, doktor. Doğrudan da mən çox sevindim buna. Əslində, birinci gözlərimə inanmırdım ki, bu qədər kömək eləyə bilər. Çünki mən adətən onu dəridə, saçda, ümumiyyətlə, kosmetolojidə, həm özüm də istifadə eləmişəm sözün açığı, amma düşünə bilməzdim ki, kök hüceyrə serebral epilejilərə belə kömək edə bilər. Ümumiyyətlə, istəyərdim bu barədə danışaq. Nə kimi köməkliyi deyir, necə olur hüceyrə səviyyəsində onun kömək etməsi? Bilirsiniz, mən yaxşı yadımdadır. Biz 5 il qabaq bizə hər zaman serebral palsili ailələr soruşurdular ki, doktor, serebral palsilə görəsən nəsə bir yenilik olacaq ki, uşaqlarımızda beyinlərində daha yaxşı bir fayda olsun deyə. Və biz onları hər zaman deyirdik, gözlüyün yaxın gələcəkdə inşallah bir yeniliklər olmalıdır. Hocam, telefonu dəhmət olmasa çox üzr istəyirəm. Altından tutmasanız səsinizi daha aydın eşidərdik. Bəli, belə yaxşıdır. Artıq bütün dünyada qəbul edilən ən yaxşı, zərərsiz və daha effektiv bir üsul kök hüceyrə üsuludur. Bu yeni bir üsuldur. Serebral palsi nədir? Beyindəki hərəkət mərkəzinin zədələnməsidir. Sizin də qeyd etdiyiniz kimi. Ana hamiləykən baş verə bilər, bu doğum sırasında baş verə bilər və ya doğumdan sonra baş verə bilər. Nəticədə hərəkət mərkəzi tutulur. Hərəkət mərkəzinin tutulumuna görə, tutulduğu sahəyə görə və tutulduğu yerə görə fərqli-fərqli serebral palsi qrupları var. Amma bunların hamısında ümumi şey nədir? Hərəkət pozğunluğu olur. Və çox təəssüf ki, beyin elə bir orqandır ki, onu əməliyyat edib oradan çıxartmaq və ya əməliyyat edib onu dəyişmək və ya oradakı o xəstələkli nahiyəni düzəltmək mümkün deyil. Çünki sinir sistemi öz-özünün bərpasında ən zəif bərpalardan eləyən toxmalardan birisidir. Bu səbəbdən kök hüceyrənin əsas mahiyyəti nədir? Bunlara mezenkimal hüceyrələr deyirlər. Bunlar ana hüceyrələrdir. Hansı ki, bizim bütün orqanlarımız, bütün toxmalarımız bir hüceyrənin
dönüşümü sayəsində olur. Və bu kök hüceyrəni, mezenkimal hüceyrəni beynə göndərdiyimiz zaman həsarətli nahiyəyə yerləşərək orada işləməyən və ya zədələnmiş beyin hücrələrinin yerinə fəaliyyətə keçsə, daha doğrusu onların yenilənməsini sağlayar və bərpasını sağlayar və itilmiş funksiyonların qazanmağına da ciddi kömək edir. Hansı uşaqlara ki, bunları etmişik və ya dünyada icra olunan bu uşaqlar ki, var, onların həm danışmağında, eşitməyində, udqunmağında, əqli inkişafında, hərəkət artımında böyük faydalar olubdur və burada da əsas məqsəd də o uşaqları mümkün qədər cəmiyyətə qazandıra bilmək. Və bəli. Doktor, mən çox üzr istəyirəm. Deməli, bu serebral iflicilərdə biz bilirik ki, məhz əqli ləngiməsi olanlar da var, əqli ləngiməsi olmayanlar da var. Bəzən görürsən ki, hərəkət məhdudiyyəti var, ya hədsiz dərəcədə süstdülər, ya həddən artıq qıc olmaları olur, sərt olurlar, əzələləri o qədər möhkəm olur ki, onlara ən var gücünlə belə insan belə dartırsan, aça bilmirsən, sanki sınacaq kimi olur da, belə deyək. Əqli inkişafı geri qalmış uşaqlara da, çünki sözünüzü danışanda ortada bir söz dediniz ki, əqlində də köməklik göstərir. Bəli, yəni, bu, məsələn, serebral iflicilərdə, əqli geriliyi olan serebral iflicilərdə əqlinə kömək eləyə bilirmi doğrudan? Bəli, bilirsiniz, serebral iflicilərin 40%-ində mental retardasyon deyilər, əqli gerilik var 40%-ində. 30%-ində epilepsiya var, 15%-ində görmə problemləri, 10%-ində eşitmə problemləri, 10%-ində udqunma problemləri var. Məsələn, bunların hamısına əlbəttə ki, faydası olur. Və bizim əsas da müşahidə elədiyimiz hərəkətin düzəlməsindən də qabaq birinci uşağın qavramasında, anlayışında, danışığında, məsələn, bunlarda da fərq görürük. Ən birinci dəyişikliklər olsa biz bunlarda görürük. Daha sonra yavaş-yavaş hərəkətlərdə fərq görürük. O səbəbdən... Yəni, biz istəsək də, istəməsək də, o zaman belə çıxır ki, birinci kök hüceyrə birbaşa əqlinə təsirini göstərir. Bəli, bəli, bəli. Əqlinə, anlamasına, ətrafı qavramasına, onun koordinasiyonunu saxlamasına, hani dəngəsini tuta bilməsində, bunlar bir serebral palsi üçün çox-çox böyük gəlişmələrdir. Yəni, və uşağın bağımsızlığını qazana bilməkdə önəmli addımlardır. Və bu səbəbdən deyirik ki, mümkün qədər bu yöntəmdən istifadə etməyə çalışın. Hələ nə qədər ki, uşaqlarınız böyüməyib, nə qədər ki, erkən yaşdadır və siz bunu daha tez bilirsiniz, gözləmək lazım deyil. Nə qədər tez, o qədər yaxşı nəticələr almaq olar. Və unutmayaq ki, inkişafda olan bir bədən, gəlişməkdə olan bir bədənə müdaxilə etmək, onu inkişaf elətdirmək, düzəltmək daha rahatdır. Nəinki inkişafını tamamlamış bir bədəndə. O səbəbdən Verilən suallardan biri ümumiyyətlə odur ki, hansı yaşdan etibarən biz bunu tətbiq eləyə bilərik? Kök hüceyrə? 2 yaşdan etibarən eləyə bilərik. 2 yaşın altında olmaz mı? 2 yaşın altında ola bilir. Onun üçün xüsusi bir araşdırmalarımız var. Uşağın bir çox, xüsusilə də elektroensefalografiya dediyimiz bir yöntəm var. Ona baxırıq ki, beyində qıc olmaları var, yoxsa yox. Bunu müəyyən etməyə çalışırıq. Əgər yoxdursa, olar. Və artıq kök hüceyrədə də bir yenilik var. Biz keçən dəfə də bunu danışmışdıq. Artıq burundan da eləyirik. Əvvəllər bilirsiniz, həm beyinə eləyirdik, həm damar yolundan eləyirdik. İndi artıq burundan da eləyirik. Birbaşa burdan beyinə gedən, o zardan beyinə keçir və daha sürətli və effektiv bir təsir olur. Əgər uşaqda biz görsək ki, araşdırmalar sırasında onun epilepsiyası var, qız olmaları var və bu qız olmaların müddəti, sıxlığı çoxdur. O zaman, məsələn, beyindən yox, damar yolundan və burundan eləyirik. Yox, əgər bu qız olmaları yoxdursa, o zaman üçlə eləyirik, həm burun, həm beyin, həm də damar yolundan. Aha. Söhbət kök hüceyrədən gedir, o kök hüceyrə ki, serebral iflic uşaqlara tətbiq edilir. Mən dəfələrlə görmüşəm ki, sizin elmi işiniz də mən bildiyim qədərlə serebral iflicilər bağlıdır. Doktor, müəyyən şeylər var ki, serebral iflicilərdə bu əməliyyatlar mütləq olur da, məsələn, ayaqlarda falan. Bu kök hüceyrəni etdiyimiz zaman o əməliyyatlara gərək olurmu, yoxsa olmurmu? Bəli, o əməliyyatlar mütləq olmalıdır. Gəlin belə deyək, əməliyyatı biz nə üçün edirik?
Deyək ki, əzələlərdə çox ciddi spazm var, oynaqların açılmasına icazə vermiş, hətta oynaqlarda deformasiyalara səbəb olaraq çıxıq əmələ gətirir. Biz beynə kök hücrə eləmiş olsaq belə, deyək ki, serebral palsini ciddi faizdə düzəltmiş olsaq belə, o əzələ uzunluğunu geri qaytarmaz və ya bir deformasiyanı düzəltməz. Deformasiyanı düzəltmək üçün bilavasitə deformasiyanın özünə müdaxilə etməliyik. Məsələn, qısa əzələni uzadaraq bərabərində də kök hüceyrə eləyə bilərik. Çünki ayrı-ayrı işlərdir. Biri beyində, mərkəzi sinir sistemində hərəkətləri tənzimləyən nahiyəni sağalması üçün eləyirik. Biri isə hərəkəti icra edən orqan üçün eləyirik. Yəni, hərəkəti icra edən orqan əzələdir, ona hərəkət əmrini verən sinirdir. Aydındır. Doktor, burada yazırdılar, sualların içərisində də var idi. Hal-hazırda söhbəti, əziz izləyicilər, əziz tamaşaçılar, hal-hazırda söhbətimiz serebral iflic uşaqlara kök hüceyrənin tətbiqindən gedir. Azərbaycan təcrübəsində neçə uşağa tətbiq etmisiniz bunu, doktor? Mən belə deyim, təxminim 30-a yaxın olmalıdır, səhvləmirəmsə, bu 7-8 aylık bir müddətdə. Bu 30 uşağın da bir 20-sinə yaxını artıq ikinci, üçüncü və dördüncü uygulamalarımızı eləyirik. Bayaq burada bir sual da gördüm, doktor. Deməli, serebral iflic uşaqlarımıza bu kök hüceyrə neçə prosedur olmalıdır? Kök hüceyrənin uygulanması əslində 5 prosedurdur. Əvvəllər biz 7 prosedur deyirdik. Əslində bu sayı belə qərar veririk. Biz kök hüceyrəni uyguladıq, 6 həftə gözləyirik, 6 həftə gözləməliyik. 6 həftədə fayda verirsə, uşaqda hər hansı bir dəyişiklik, 1% belə bir dəyişiklik görürüksə, ikinci prosedura keçirik. 3, 4, 5, bəzən 6, hətta 7 olmasının qərarını hər etdiyimiz prosedurdan sonraki o gəlişməyə görə qərar verilir. Məsələn, biz yeşil 6-sını elədik, 6 uygulama elədik 6 həftə arayla. Və 6-cıda belə bir gəlişmə görürüksə, üzərinə bir şey qoya bilmişiksə, 7-cini də edə bilərik, bəli. Aha. Deməli, bu prosedurların bir məhdudiyyəti varmı? Məsələn, bundan artıq etmək olmaz deyə. Adətən 7-dən çox olmur. Aha. 7-yə qədər biz kifayət qədər nəticə əldə eləyə bilirikmi? Bəli, zar. Mənim ən çox elədiyim 5 olubdur. İndi o 5 elədiyimi 6-cıya hazırlatırıq. Amma bu, Özbəkistanda olan bir pasiyentimdir. 4 yaşında bir uşaq idi və o uşaq doğrudan da 5-cidən sonra, amma 5-cidən sonra o uşaq artıq ətrafa çox ciddi reaksiyası oldu. Uşaq otura bilir, başını tuta bilir. Təsəvvürün kök hüceyrə başlamamışdan qabaq, uşağın heç bir reaksiyası yox idi. Göz refleksləri belə yox idi. Yəni, nə ata tanıyır, nə ana tanıyır, nə sağa-sola dönür, nə ağlayır, nə yemək istəyini bildirir. İndi həmin uşaq, biz onu çəkmişik, Özbəkistan olan uşağımızdır. Onun videoroliklərini hazırlayırıq, inşallah paylaşacaq onu. Anası da orada danışır, bütün hər şeyi izah edir onsuz da. Yəni, o uşaq indi otura bilir, başını tuta bilir, ata-anasını tanıyır, yemək istəyə bilir, narahatçılıqlarını bildirə bilir və bunun üzərinə təbii ki, biz 6-cını planlayırıq. İnşallah önümüzdəki aylarda o uşağa 6-cı kök hüceyrəni edəcəyik. 051-550-06-01 idi də, doktor? Bəli, bəli. Mən bunu burada prekripis eləyirəm, dostlar. Bu mesajı prekripis komentar, bu doktorun nömrəsidir. Əlaqə saxlaması üçün gərək başlayanda eləyədim, amma olsun gec də olsa mən qeyd eləyirəm ki, qoy oradan nömrəni götürsünlər. Doktor, burada indi bir mesaj da gördüm. Ümumiyyətlə, burada bir yaş məhdudiyyəti yoxdur mu? Yoxsa, məsələn, elə serebral iflicilər var ki, onların artıq 30 yaşı var. Məsələn, 25-28 yaşı var. Bu yaşdan sonra, məhz 30 yaşdan sonra onların icra olunmasının nə qədər faydası var və ümumiyyətlə, mümkündürmü? Bəli, mümkündür. Mənim demək elədiyim böyük yaşlı pasiyentlərimiz Qazakistanda var, bir də Özbəkistanda var, hansı ki 20 yaşın üzəri 4 ya da 5 xəstəm olmalıdır. Mən akademik məqalələrdən ziyadə, yəni çalışmalardan bu tərəfə, bir də praktik təcrübəmi demək istəyirəm. Praktik təcrübədə o yaşla, 20-li yaşların üzərində elədiyim 4 ya da 5 pasiyent var ki, çox ciddi dəyişikliklər görmüşük. Hətta bunlardan birinci səfərimi sizə göstərdim. Yuli adında bir qızdır Rusiyadan, amma onu Qazakistanda eləmişdim səfərəmənsə.
Və o qız uygulamadan sonra ilk dəfədir ki, ayağa dururdu və ayağa durmağın nə demək olduğunu görürdü və o qədər sevinirdi ki, ağlaya-ağlaya bizə video göndərmiş. Qız ağlayır və bizə video göndərmiş ki, mən ilk dəfə ayaqda dura bilirəm deyə və inanmıram buna deyirdi. Bu onun üçün çox böyük bir addımdır və çox böyük bir inkişaf idi və biz də təbii ki, sevinirik. Bəli. Doktor, ümumiyyətlə kök hüceyrələri etdikdən sonra xəstəliyin geri dönüşü məsələsi deyək də, məsələn, onun təsir qüvvəsi nə qədərdir? Bir ömürlükdürmü bir hüceyrənin bu yaranması və davamlılığı? Məsələn, müəyyən prosedurlar var ki, biz bilirik. Məsələn, serebral hüceyrələrdə bəzən botoks deyə bir prosedur var və yaxud da başqa bu kimi belə deyək də prosedurlar var ki, orada sırf əzəliyə, sırf deyək ki, o artıq tonusunu itirmiş bir nahiyyə edilən, lokal edilən bir prosedurdur. Və sonra görürsən ki, 6 ay sonra o xəstələrdə yenidən geri qayıdırlar və onlar artıq əvvəlki vəziyyətlərinə gəlirlər. İnkişafdan çox geri qayıdırlar. Hüceyrədə necədir bu proses? Zart. Çox qəşəng bir sualdır və bu suala belə cavab vermək istəyirəm ki, hər kəs başa düşsün. Bir kərə bunu izah edeyim ən başından bəri. Serebral palsi beynin inkişaf etməyən, amma qalıcı bir xəsarətidir. Çox təəssüf ki, əgər beyində baş verən bu xəstəlik inkişaf edirsə, ağırlaşmalar olursa, demək ki, bu serebral palsi deyil. Yəni, bir uşağa serebral palsi deyə bilmək üçün onun xəsarətinin inkişaf etməməsi lazımdır, qalıcı, amma sağalmayan. Bu serebral palsidir. Çünki bu xəstəliyə oxşar 30-40-a yaxın xəstəlik var. Yəni, serebral palsi ona görə fərqlənir ki, bu heç bir zaman artmaz. Hə, elədiyimiz prosedurun geri dönüşü olarmı? Bunun çox qəşəng izahını verimsə, məsələn, siz bir sənətçisiz və musiqi icra edirsiniz. Piyanoda çala bilirsiniz və musiqi alətləri. Siz musiqi alətləri çalmağı öyrənirsiniz və siz bu musiqi alətlərini icra etdikdə üzərinə qoyursunuz, təkmilləşdirirsiniz və 5 il eləmirsiniz bu alətləri istifadə etmirsiniz. Təbii ki, bu tamamən sizin beyninizdən silinmir, amma əvvəlkisi qədər də profesional deyilsiniz. Bəli, işte baxın, beyin ümumiyyətlə bu beyinlə bağlı bir şeydir. Beyin orqanın özü ilə bağlı bir şeydir. Məsələn, dil öyrənmək kimi düşünün. Siz davamlı öyrənirsinizsə gəlişir, öyrənmirsiniz, tamamən unutmursunuz, sıfıra düşmürsünüz, amma zəifləyə bilirsiniz. İşte serebral palsidə bu belədir. Yəni, geç biz bu prosedurları uyguladıq. Siz idmanlarınızı, fizioterapizi eləyirsinizsə və bunu həyat, yaşam tərzi olaraq seçirsinizsə, hər dəfə üstünə qoyacaqsınız və hər dəfə daha yaxşı nəticələr alacaqsınız. Yox, əgər mən kök hüceyrə oldum deyə, sonra evdə yatdım, heç bir fizioterapi eləməyim, heç bir çalışmalarla məşğul olmayım, əlbəttə ki, bir müddət sonra necə ki, sonradan qazandığımız oxumaq kimi, musiqi alətlərini icra etmək kimi bacarıqlarımızı nə qədər zəiflədiriksə, bu da belədir. Hocam, bilirsiniz ki, bu tibbdə də çox qəribə belə bir xoşa gəlməz bir rəqabət var da. Yəni, düşmənçilik səviyyəsində olan bir rəqabət var da. Tibbdə də, yəni hər bir sahədə olduğu kimi burada da var. Ümumiyyətlə, bax, bəzən görürsən ki, siz serebral iflicklə məşğul olan, amma bu yöntəmi bilməyən həkimlər bu yöntəmin üzərinə basaraq pisləməyə başlayırlar. O lazım deyil, mənasızdır, niyə gedirsiniz? Ehtiyac yoxdur, kök hüceyrəyin deyənə kimi kimə kömək edib ki, sizə də kömək etsin kimi belə ifadələr səsləndirirlər. Ümumiyyətlə, buna fikriniz nədir? Bilirsiniz, mən sizə bunu deyim. Ümumiyyətlə, kök hüceyrənin uygulanması və bu metodun istifadəyə verilməsi ilk başda Amerika tərəfindən icra olunubdur və Amerika tibb sahəsində hamımız bilirik ki, dünyada ilk sıralardadır. Bunu deyən, Azərbaycanda hər hansı bir ixtisaslaşmamış, sadəcə sıradan bir vətəndaş və ya bir tibb işçisi ola bilər. Amma bunun icraatını eləyən, bunun kəşfini eləyən isə dünyanın bu sahədə ən böyük akademikləri, professorları və yüzillərlə bunun üzərində aparılan çalışmalar nəticəsində bu qənaətə gəliblər. Mən də bu səbəbdən nə deyirəm? Artıq sosial şəbəkələrimiz, internetimiz, hər bir şeyimiz var. Çox bəsit bir şeydir. Google-da və YouTube-da
yazıla bilər. Kök üzrə nədir və istifadə qaydaları necədir? Bunu oradan belə, bizdən belə eşitməyib, oradan belə baxa bilirlər. Yəni, bu dünyanın gələcəyidir, bu təbabətin gələcəyidir. Hətta sizə bir şey deyim, yaxın gələcəkdə orqan köçürmələrində artıq donordan kimləsə orqan alıb köçürməyəcəklər. Kök hüceyrə nəticəsində kənarda yetişdiriləcək orqanlar. Dünya buna gedərkən bizdə hələ də kök hüceyrənin səhv bir prosedur olduğunu danışırlar. Yəni, bu biraz qəribəmə gəlir. Hocam, bir dənə də sual vermək istəyirəm. Ümumiyyətlə, kök hüceyrəni bizim bir dostumuz var, Araz bəydir. O yaşayır Lənkəranda, böyük bir çay işi ilə məşğuldur. Azərbaycanda ən dəyərli, ən keyfiyyətli çayları üretən bir şirkəti qrupdur. İnşallah bir gün qonağı olarıq Araz bəyin sizlə də bərabər. İnşallah. Onun bir çox yaxın bir dostu var. Amerikada, Kaliforniyada, ştatda çalışır və o ştatda başqa bir şəhər var. O şəhərin meri kimi də hesab eləmək olar o xanım. O xanım tez-tez Azərbaycana və məhz Lənkəranla onların şəhəri qardaşlaşdığına görə ora gəlib gedirlər. Mən orada olanda söylədi ki, mən onurğama kök hüceyri elətdirirəm. Artıq 30 ilə yaxındır bunu eləyirik biz. 30 ilə yaxın olar ki, bunu etməkdəyik Amerikada. 20 neçə ildir deyir. 70-ci ildən başlayıblar da. Bəli? 72-ci ildən başlayıblar. 30 ilə yaxındır ki, biz kök hüceyri, sağlam qadında heç bir problemi yoxdur. Heç bir cerebral iflic deyil və sadəcə olaraq bunu eləyir. Bizim üçün ən vacib olan şey onurğadır. İnsan üçün ən vacib olan şey Ona görə də biz onurğamıza həmişə qulluq eləyirik. Bir nüans bildirə bilərəm. Bəli. Bu proseduru eləməkdə məqsəd sadəcə serebral palsi olmaq üçün deyil. Əgər gec yaşlanmaq istəyirsinizsə, əgər bir çox xəstəliklərdən uzaq dura bilmək istəyirsinizsə, daha güclü, daha enerjik, daha sağlam qalmaq istəyirsinizsə, əlbəttə ki, bunu eləmək üçün serebral palsi olmağa gərək yoxdur. Belə deyə bilərsiniz. 88-dən çox yaşı var idi. Qadın elə emosional, elə belə ruhdaydı ki, valla mən açığını deyim, mən utandım onun yanında da. Yəni, onun haqqında mən utandım. Yəni, çünki qadının doğrudan da ayaqda durması var da, bir duruşu var. Çünki deyir, biz daim özümüzə qulluq eləyirik və onurğamıza qulluq eləyirik. Ən əsas məsələ və onurğa beyindir ki, ona mütləq qulluq lazımdır. Burada yaşla bağlı yenə soruşdular. Deyirlər ki, bəs... 25 yaşım var, mənə olar mı? Doktor, məncə bundan cavabını verir. Deməli, gəlmişdikləri zaman serebral iflicilər və ümumiyyətlə yaşlanmaq istəməyən insanlar da, hüceyrələrinin yaşlanmasından ehtiyat edən insanlar da və eyni zamanda əsasən serebral iflicdən əziyyət çəkən bizim uşaqlarımız mütləq müraciət. Nəinki uşaqlarımız, ümumiyyətlə serebral iflic xəstələri. Bəli. Bəli, hamısı. Doktor, söylədiniz ki, mənim üçün şəxsən indi aydın oldu. Biz neçə illərdir səni tanıyıram, mənə indi aydın oldu ki, serebral iflic artmayan bir xəstəlikdir. Var və qalıb artıq orada. Əgər bu artırsa, serebral iflic deyil. Bəli. Burada bir inkişaf gedirsə xəstəlikdə və tamam başqa cürə bir inkişaf eləyirsə və yaxud da getdikcə ağırlaşma varsa, deməli bu serebral iflic deyil. İcazə verərsiniz, sizə bir şey də bildirim, Zaur. Çox təəssüflər olsun ki, təbabət nə qədər inkişaf edirsə etsin, biz serebral palsiləri daha çox görəcəyik. Bütün digər xəstəliklərin hamısında, onkoloji olsun və genetik olsun, nələr olsun, təbabət inkişaf edirsə biz onların azaldığını görürük. Amma serebral palsi yeganə xəstəlikdir ki, təbabət inkişaf etdiksə artacaq olan bir xəstəlikdir. Bu səbəbdən, belə deyim sizə, baxın, daha öncələri, Deyək ki, məsələn, 500 qram, 600 qram doğulan uşaqları yaşatmaq mümkün deyildi. Və ya 5 aylıq, 6 aylıq doğulan uşaqları yaşatmaq mümkün deyildi. Amma indi 600 qramlıq, 500 qramlıq uşaqlar yaşadıla bilir. Və bu yaşayan uşaqların hər 1000 canlı doğumda 174-ü serebral palsi ola bilir. Yəni, erkən doğum və aşağı çəkili doğumlarda serebral palsi olma oranı çox yüksəkdir. Ona görə... Tibbi neontoloji avadanlıqlar inkişaf elədi, 500 qramlıq uşaqlar yaşadıldı və uşaqlarda serebral palsi oranı artdı. Ona görə biz hər nə qədər ki, bunları yaşada bilirik, o zaman serebral palsini daha çox görəcək təəssüflər olsun ki. Və dünyada da bu sahədə çox ciddi inkişaf, bu xəstəlik artmağına müqabil, eyni zamanda da müalicələr də artacaqdır ki, və bu müalicənin başlanğıc nöqtəsi
ilk dəfədir ki, kök hücrə ilə beynə təsir edirik və hər zamanda başlanğıc nöqtə kök hücrədən olub qabağa doğru davam edəcək. Amma kök hüceyrə bazasında Bəli. Doktor, yaşla bağlı çox yazırlar, yaşla bağlı bir məhdudiyyət yoxdur və Heç. hüceyrənin uyğulanması belə deyək də məsləhət görülməyən xəstələr varmı serebral filiklərdən? Hansılar ki, məsələn, olmaz kök hüceyrə onlara tətbiq etmək yoxdur. Olmaz deyə bir şey yoxdur. Sadəcə belə bir şey var. Əgər epilepsiyası varsa, o zaman beyinə yox, damar yolundan və burundan edirik. Amma epilepsiyası yoxdursa, hər üst yoldan istifadə edə bilirik. Aydındır. Doktor, mən təşəkkür edirəm. Bir daha canlı yayıma qoşulan insanlara deyirəm ki, əgər canlı yayımımızı izləyə bilmədinizsə, onda mən bunu canlı yayımı yerləşdirəcəm və mütləqdiyin serebral iflicilərə kök hüceyrənin uygulanması Azərbaycanda və Orta Asiya ölkələrində ilk dəfə bunu icra edən travmatoloq, ortoped cərrahımız, uzman doktorumuz Vüsal Mahmudovdur və qonağımız oldu. Gecəniz xeyrə qalsın. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Sağ olun. Sağ olun. Yayımı bəyənin, paylaşın ki, çox insanlar görsün və çox insanlar məlumatlansın. Gecəniz xeyrə qalsın.